Avqustun 18-də Milli Şuranın təşkil etdiyi mitingə az adamın qatılması müxalifət düşərgəsinin özündə də istehsal obyektinə çevrilib. Yeni Musavat qəzetinin baş redaktoru Rauf Arifoğlu sosial şəbəkədə belə bir status paylaşıb. Bizə dedilər el hərəkatından mitingdə 32 nəfər olub, ACP-dən də 12 nəfər, məxsusu sayanlar olub. Təsdiq edən və ya inkar edən var, başqa bir statusda isə bildirilir. Təəssüflər, bu miting müxalifətin sonu oldu. Siyavuş Novruzov haqlıymış. İmitasyon müxalifətin elektoratı yox imiş. Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev də hesab edir ki, Milli Şuranın icazəli mitingi son 20 ildə Azərbaycanın siyasi olimpində yer almış siyasi təşkilatların məğlubiyyət aksiyası idi. Görsənən odur ki, Milli Şura bütövlükdə həm bu tədbirlə, həm bu tədbirdən əvvəldən cəmiyyətdə ona göstərilən münasibətlə qiymət vermək olar ki, o layihə sıradan çıxmış layihədir, iflas uğramış layihədir. Mitingdə mən elə gəlir ki, cəmiyyətin Milli Şuraya göstərdiyi etimadın son nöqtəsidir. Dünənki toplantıdan da bəlli oldu ki, daxili ixtilaflar dərinləşib və istisna deyil ki, yaxın gələcəkdə həmin təşkilat rəsmən sıradan çıxmış olsun. Milli Şuranın seçki təlaşını şərh edən digər ekspertlər də düşünür ki, qalib gəlmək üçün səs-küy salmaq yox, düzgün addım atmaq lazımdır. Millət vəkili Zahid Orucun fikrincə, Şura aksiyada öz gücünü ortaya qoydu. Onlar mitingə hakimiyyətdən narazıların bütöv sayını belə çıxara bilmədilər. Qeyri-rəsmi rəqəmlərə görə orada 2000-dən artıq insan olmayıbdı. Vurun onların ümumi müxalifət birliyinə, gənclik hissəsinə, dindar kəsiminə, yəni bilirsiniz ki, o amorf, hələ biz heç Milli Şuranın bütövlüyü, birliyi, onun nə qədər önəmli olmağından danışmırıq ki. Biz demirik ki, İsa Qəmbərlə Rəsulun arasındakı ittifak səmimidir ya, heç bir prinsipə dayanmır. Biz bunları da qiymətləndirmirik. Milli Şuranın tükənmişliyi son sesiyadan da bəlli oldu. Hətta Yeni Musavat qəzeti iclasdan reportajı heçnə başlığı ilə dərc edib. Yəni ki, sesiya heçnə edə bilmədi. Yeni Azərbaycan Partiyasının icra katibinin mavini, millət vəkili Mübariz Qurbanlı da deyir ki, Milli Şuranın vahid namizəd adı altında apardığı müzakirələr yalnız və yalnız imitasiyadan başqa bir şey deyil. Onların namizədinin seçkiyə qatılıb-qatılmaması seçki prosesinə, seçkinin nəticələrinə heç bir təsir göstərmir. Ona görə də həmin qurumun toplaşaraq hay-küy yaratması, qara PR kampaniyası aparması, namizədin müəyyənləşdirilməsi adı altında imitasiya etməsi onların yalnız və yalnız məğlubiyyətinin göstəricisidir. Stat Mübariz Qurbanlıdandır. Zümrüd İbrahimova, Nərmin Əhmədli, Şöhrət Babayev, Yurt Xəbər.